Bəli, yoluxma və ölüm sayı artır. Amma bu belə hələ də bəzi vətəndaşların məsuliyyətini artırmır. Təəssüf ki, yenə də qapalı məkanlarda tibbi maskadan istifadə etməyənlərə rast gəlinir. Qaydalara əməl edən vətəndaşlar isə haqlı olaraq narahatdır. Hər kəs bir-birini qorumalıdır. Yalnız bu yolla biz virusun yayılmasının qarşısını ala bilərik. Qaydalar nə qədər sərtləşdirilsə və bu barədə dəfələrlə sujet çəkib təqdim etsək də təəssüflər olsun ki, məsələ həllini tapmır ki, tapmır. Hələ də qapalı məkanlarda və ictimai nəqliyyat vasitələrində qaydaları pozan vətəndaşlara rast gəlirik. Lakin sevindirici məqamı ondan ibarətdir ki, vətəndaşlar heç bir güc strukturu olmadan öz haqlarını, bəli, belə desək, öz sağlamlıq haqlarını digər qaydaları pozan vətəndaşlardan tələb etməyə başlayıblar. Tələblərində haqlıdırlar. Qaydalara əməl edənlər niyə görə başqasının məsuliyyətsizliyinin qurbanı olmalıdır? Artıq ictimai qınaq formalaşır. Deyən kimi bir şeylər ki, sizə nə var? Biz belə gedirik. Maskanızı taxın. Bu bəla keçin üstümüzdən. Nə özümüz xəstələnək, nə də ki, başqasına keçsin. Biz maska taxırıq, xeyir ola onlar taxmır da. Yəni, biz taxırıq da maska. Amma hamısı taxmalıdır normalda. Bilinmir kim xəstədir, kim sağlamdır. Gəlir oturur taksiyə. Məsuliyyətsiz olmaqları bir yana, buna görə cərimə edilmələrini də etirazla qarşılayırlar. Amma qanun hər kəs üçündür. Maskadan istifadə eləmirsiniz? Bəli. Qapalı yerdir də, yəni qapalı məkanda maskadan istifadə etməyiniz vacibdir. İndi maskanın ürəyiniz sıxılır, amma virusa yoluxsaz, ümumiyyətlə nəfəs ala bilməyəcəksiniz. Bağışlayın. Maskadan istifadə eləmək lazımdır. Prosto maskam evdə qalxdı, mesajım var. Sizin bu məsuliyyətsizliyi verir, kiminsə xəstələnməyinə və yaxud da siz xəstəlik tutmağınıza səbəb ola bilər. Mesaj götürmüşük ki, indi alaqdan ağayraq. Avtobusa minməmişdən qabaq almaq lazımdır, yəni. Satırlar ki, hər yer bağlıdır, başına dön. Apteklər işləyir, fəaliyyət göstərir. Polislər deyir ki, vətəndaşlarla daha çox maarifləndirici söhbətlər apararıq. Cərimələnmək istəmirsinizsə, qaydalara əməl edin. Bugünkü gündə bizə yardımcı olsunlar. Yəni, bu elə bir dərd bəladır ki, bunu ancaq bir yerdə əl-ələ verib aşa bilərik. Maskadan istifadə eləsinlər, icazəsiz çölə çıxmasınlar, maksimum ehtiyac tələb olunanda çölə çıxsınlar. Dostunuzla, qonşunuzla, yol yoldaşınızla, yaxınlarınızla münasibətlərinizi korlamaq istəmirsinizsə, onların və özünüzün qayğısına qalın. Əks halda ictimai qınağa tuş gələrsiniz. İsmail Əmirli, Şamo İsmailov, ATV Xəbər.